Herkese salamlar dostlar, yeni bir car parking videosuyla tekrardan karşınızdayım. Bilirim çok car parking çektik, bu hafta fikrim var car parking video çekmeyeyim. Başka Madot 2'di, nə bilim my favorite card, böyle videolar çekeceğim. Neyse, pulumuzu 50 milyon eləmişik, Xəzərin canı sağ olsun. Yenə coin maşınlardan verəcək və mən də aparacağım, satacağım və sizlər üçün video çıxardacağım. Xəzərin yenə deyirəm, kanalına abunə olmağı unutmursunuz. Oyun Dünyası kanalının adı. Yəqin ki, bu yorumlara baxarsınız, orada Oyun Dünyası olacaq. Mənə şərh yazacaq, onun kanalına abunə olarsınız öz yerində. Neysə, çox uzatmayaq, istəyirəm sizinlə bərabər videomuza keçək. Videomuzda başlıqdan yenə gördüyünüz kimi çizimli maşınlar axtarıram. Kim zəng edir? Kim? Bax, yenə Xəzər zəng eləyir. Xəzər, 2 dəqiqə gözlə video çəkirəm, nəysə. Gedəcəyik, yenə həmişə kimi Azərbaycan serveri, Dığaların serveri keçən bölümdən gördü. Getdim Niva ilə Azərbaycan bayrağı, qorxularından qaçdılar. Yəni, məhəddə qaldım, yəni, niyə qaçırlar, niyə qorxurlar? Yəni, bilirlər ki, yiyəcəm də onları 2 dəqiqədə. Yəni, də əlimdə silah olsa bir dəqiqə onları mındar eləyərdim. Yəni, nəysə, dığalardan çox danışmayaq, şefimizi də pozmayaq. Gedək bir dənə, mən bu maşının motorunu niyə belə düzəltməmişəm? Nəysə, bu olmaz, sonra düzəldərəm. Orada keçək bir dənə 07 gördüm. Hə, Azərbaycan serverində idim. Deyirəm, axı, bu ingilis, birinci ingilis serverində idim elə bildim. Gördüm 07 oydu, məhəddəl qaldım. Deyirəm, 07 neynir, hə, ingilis serverində? Allah, iki təkər 07, aşırdı o da maşını. Aha, dənə Mercedes satılır, gözlə bir daha gedək baxaq. O, sat da qardaşım, nə olar, sat da. Aa, Onur da öz adı, mənim adım. Satırsan. Aa, satır. Bir dəqiqə, 30 milyona da 35 milyon qoysa da alacam. 50 milyon, 50, bir dəqiqə. Onur. Ay, Onur, bura gəl. Onur, onurlu uşaq ol və maşını sat. Onur, sat maşını. Başqa nə var burada? Bir dənə 20 milyonu belə maşın var. Sat. Bir dənə yazaqsa, yox desə, dirəşməyəcəm. Ehtiyac yoxdur, qaçacam. Qaçacam deyəndə, yəni çıxacam. Salam. Niyə yazmıyor? Qaqaş, sat. Bir dəqiqə dostlar, dur. Tullan ala. Fişim. Söydük qaçdıq. Xəzərdim gözlə. Biləyəm, mən Xəzərlə danışım. Hər nəyisə oyunun səsi biraz alaq, hə. Xəzərlə deyim ki, Xəzər, videodayam, çıx ki. Nəysə, bura bir dənə qəşək maşın götürək. Oyunun nadir maşınıdır. Bilirsiniz ki, car parking çizim yarışması düzəltmişdi. Həmin o çizim yarışmasında da Fordun üstündə bu oyunun adı yadından çıxdı deyəsən. Ayda, Morta, yox. Kombat idi, nə idi? Oyun adı yadımdan hər nəsidir. Yəni, bu maşından da məndə var. Oyunda, yəni, 4 dənə 5 dənə maşından var. Bunu da almışam. Nəysə, bir dənə də Azərbaycan serverini girəcəm. Sonra yenə sıralayıram. Gürcüstan, İngiliz, Alman, bir də İtaliya serveri. İtaliya heç vaxt getməmişəm. Bilmirəm, onların varıldılar, kasıbdılar. Yəni, onlardan heç xəbərim yoxdur. Onun üçün bugün onlara gedəcəyik. İlk olacaq. Yəni, bu İtaliya serveri gələndən bəri heç vaxt girməmişəm. Bu maşın niyə drift eləyir? Bu maşın AVD-dədir və drift eləyir. Buna bax. Nəysə, özü bilə. Deyir ki, player 95... Nəysə, anan getdi orada. Yoxsa nətər? Buna baxım. Anan pulunu hazırlayın. Hə, heç nə. Söymüyüm. Elə bildim, anası getdi arada. Aha, gəldik bazara və bazarda bizi bir satmırlar. Bəli, bir şey satmırlar burada. Və mən bir dənə bu avtobusu satsa almayacam, çünki var. Nəysə, buradan çıxaq, çox uzatmayaq. Çünki bəlkə o bir serverlərdə maşın satarlar. Və mən niyə belə danışıram? İndi də götürüm bir dənə Dodigenin aslan çizimi. Aslan deyil, şir çizimidir. Gələk bir dənə, bura İtaliya haradadır, birinci hansı olsana görəcəm. Bir dənə Misirə gedək, Mısırlılara bir dənə salam verək. Gedək orada Pramida zadı görək. Təsəvvür edək, girirsən bazarın içində Pramida var. Oy da.
Kur'an Olzas Game, sənə bir şey demək istəyirəm. Zəhmət olmasa oyuna yeni bir özəllik gətir. Məsələn, Azərbaycan serverindəsən, Azərbaycan serverində azərbaycanlıların özlərinə aid maşınları olsun. Məsələn, 07-nin üstündə Bakının o bulvarının şək. Niyə bazarda adam yoxdur? Hə, 3 server var imiş. Burdan çıxaq, nəsə, qo danışım mən. Olzas Gamecik. Xahiş edirəm, zəhmət olmasa, məsələn, Misirə getdiysə maşınların üstündə, yəni Misir şəkli olsun, Misirin piramidaların şəkli olsun. Sonra nə deyim, Azərbaycana getdiysə, məsələn, Qobustan yoxalı. Elə şey deyim ki, məsələn, onların şəkilləri, Qız Qalasının şəkli olsun. Məsələn, Türkiyəyə getdiysə, Pisa Kulesin... Pisa Kules, bəli. Nəysə, Türkiyə serverində isə, məsələn, 20 nəfərdən 5 nəfərinin maşını, yəni ki, elə şeylər çoxalsınlar ki, cəmaat alıb sürə bilsin də. Nə var Türkiyə nəyə maşvurdu? Adana kebab. Adana kebab olsun maşınların üstündə, ha, belə şeylər olsun da. Yəni, gətir belə şeylər, biz də şeylənək. Bu, elə bildim, 1695-dir. Aha, bir də burada F90 satırlar. F90 nəydi? F10. Deyən baxa görə, başqa burada satılıq maşın yoxdur. İngilislərdən sıra hər bölüm İngilislərə gedirəm. Bir Almanlara gedək, İtalyalılara gedək, Fransalara gedək. Yəni, hər yeri gəzək də. Qəşək Olzas Game-ə də bir dənə fişir verdim, Fransaya gedəcəm. Oradan sonra, oha, 6700 nəfər var. Yoxsa yox, 870 nəfər. İngilisin şeyini gördümü? Elə bil, nəyini gördüm mən? Danışa bilmirəm, mən danışa bilmirəm. O səs məndən çıxmadı. Danışa bilmirəm. Həqiqdən mən nə dediyim özüm də başa düşmürəm. Qəşək bir dənə hiləli maşın. Bax, satın da gəlirsiniz gül kimi satmırsınız. Çıxıb gedirsiniz. Bunda nədir? Heç başı. Partez toyuq. Yəni deyir ki, prakata toyuq satıram. İstəyən gəlsin götürsün. Prakata toyuq. Belə bir şey yazdı. Başa düşdüyüm o idi. Partez, nədir partez toyuq? Hə, toyuq. Satırsan hələ pəş. 6 milyon. Dədənin qiymətini qoymuşsan, hə? Yox bir. Üzərin dədəvi 6 milyon alan olmaz, Neyse, Fransadan da çıxdıq. Hər serveri bir dəfə girəcəm, bir zibil olmadı. Gedək indi Gürcüstan serverin. Gürcüstan serverində, yəni ki, çox belə artıbdı da çizimlilərin sayı. Mən keçən il getdim, 2023-də ora çox girirdim. Yəni, girirdim deyəndə, yəni serverə gedirdim də, onlara girmirdim. Hə, serveri çoxlu gedirdim, orada ancaq 07-lər idi, giz-giz maşınlar idi, sadə falan. Amma indi bufersizlər, port bagajlar, yəni Azərbaycanda, Türkiyədə, İngiltərədə olmayan maşınlar orada var da, yəni. Yəni, çox gəlişibdilər, amma maşın satmaq, almaq orada çox çətindir də. Arada sırada bəşər bir dənəsini tanıyıram, o ancaq mənim yanıma gəlir. Exfi də adı Exfi. Exfi ancaq birə maşınlar satır. Özü bufersiz düzəldir, aparır birə satır. Bax, məsələn, bufersiz bir dənə burada maşın yox, bufersiz deyilmiş. Səhv məlumat verdim. Yəni də belə gizə maşını satırlar, amma ki, çox gözəl. Baxın, Miatan, gördünüz nəsəyə satırdı? Ya da bax bunu, bu məndə yoxdur, ye bu. Deyən görək, doğru da, bu məndə yoxdur. 10 milyona. Belə desən kimi eləmək istəyib, ola ki, olmayıbdır. Hələ 16 milyon vermədi, məndən artıq pul vermədi, hə? Aldılar, yoxsa nətər? Aldılar. Zibil, bir daha raport gəldi, 1695 ITP, polis sirənli özdə. Məndə var idi yəsən raportun, hə, raportun çizimlisi var idi məndə. Yəni, hilə deyiləm, hər şeyin çizimlisi var, amma hilə deyiləm. Bir də səsə baxın. Bu şey də ola bilər, ha. 30 milyon raport var imiş, çizimlisi var idi onun. Nəysə, girəlim qonumuza, bir dənə də Gürcüstanlara şans verəcəm, çünki çoxdur maşınlar, yəni özünüz də görürsünüz də, ancaq çizimdir, orasına, burasına yaxırlar çizimlərin hamısını. Məsələn, sizə bir dənə maşını göstərim, bu maşını, baxın, bu maşını, yox, onu yox, bax bunu, mən almışam, neçəyə? 1-ə, hədiyə satırdı, o Exfi. Sonra, bu maşını, harada da o maşını, deyən görüm, arxalardaydı, yox. Deyən. Hə, bir dənə bunu. Bu Dodgen-də almışam Gürcüstan serverinə çoxdan. Deyəsəm, 10 milyona satırdı. Hə, 10 milyona satırdı, aldım. Bir də raportun da çizimi belədir. Nəysə, boş çizimdir. Getdik, biz başqa birini. Gedək. Gedək, yox, gedək. Gördüm, 1 milyona alacam.
1 milyona heç olmaz. Bəlkə qəşəng çizimli maşın olar. Yəni bəxtim gətirər də bəlkə. İnanmıram, çox inanmıram. Amma 44 HP idi. Neməsi az idi. Aha. Aha, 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 neçəyə? 40 milyon gördüyünüz kimi GTR çizimi var məndə olduğu üçün ehtiyac yoxdur. Bağladıq maşın yoxsa açıydı. Hə, bağlamışdıq. Girək bir dənə bura, bir daha burada gəzək, sonra bir şey yazacağam. Aha, yazaq bir dənə yazımızı. Bura gəldik. Bunu götürdük. Və liçi atın. Liçeni biraz qırmızı eləyək, qəşəng görsün. Liçi, bir dəqiqə. Liçi atın rəngini də seçək, bir də mavi. Mavi ürəklər. Tı da yazaq, takipçim. Yəni, like atdıqdan bir 10 dəqiqədən sonra, 10 dəqiqə çox oldu. 30 saniyə sonra siz like atın. Yəni, like atdıqdan 30 saniyə sonra bu şey gedəcək. Yəni, siz like atın. Like atdıqdan sonra bu gedəcək. 30 saniyə falan yığışdırdım. Getdi. Like atdılar. 1, 2, 3. Davamı like atmır. Niyə? Mən gözləyirəm, axı like atın. Like atmasanız video getməyəcək. Ya bu dayanacaq. Sizə ürək falan qoymuşam. Bir dəqiqə görüm. Da bağlamalıyam. Burada bir dənə istək gəldi. Sənin mən... Deyən təzdən yazırdım. Çünki like atmayanlar var. Buradan seçsək bir dənə qırmızını. Boyutunu da belə açın. Və liçi. Tiki, özlə tiki, tiki. Bəli. Bir dəqiqə liçi. Like. Xəttim qəşəkdir. Like atın dostlar. 25 like-dan sonra davamını çəkəcəm. 25 like. Bir dənə də sizin üçün ürək çəkim burada. Yəni canlarımsız. Tı da yazıbsa takipçilərim. Ay Allah, maşın satırlar. 13 milyona, 13 milyona deyən. Yəqin çatan ham atdı da dostlar, ham atsın. 2 like, mən gedim o maşını ala bilim. 1695 HP-li. Cəld olun, alır, like atın. Şəm, atdız. 5 milyon qiymət deməliyəm. 5 milyon. Bir də ki, o 1 milyon aldığım maşın mənə çaş başqa qoydu, bilmədim indi. Dolandırıldım mı, yoxsa həqiqdən mi? Elədi, satdı. 5 milyon. Hələ yox da. Sistem at. Çıxdı. Deyəsə o sizin yox, sizin deyil idi. Nəysə, burdan çox bir şey çıxmadı. Like-larımızı atdıq və gedirik. Gözlərimi yumuram. 1 milyona qəşə bir maşın alarım inşallah. Bismillah, Allahım. Allahım, inşallah qəşə bir maşın. Atdım. Sənin qəşəliyin içində. Bu nə idi, ala? Əziyyət də çəkmir, bir deyəsən əziyyət çəkibdir, vecini almayıbdir. Aaa, bu nə idi indi? Bunu ümumi yapışdırıb, bunu ara yapışdırıbdır, yaxşı. Bunu arxaya yapışdırıbdır, maşının rəngi nədir, qırmızıdır. Və narıncını nətər veribdir ki? Hənə aparaq, bir də sataq da 1 milyon ziyandayıq. Gürcistan serverini bir dədə şans verəcəm, çünki Gürcistan serveri kimi server yoxdur. Türkiyə serveri və Azərbaycan serveri birləşəndə yaxşıdır. Bir dənə Azərbaycanlıların 07-ləri olmayar da. Başqa sizin zaten... Baxın, elə 07-li adamlar var ki, ölür bu maşın əyək usta. Elə 07-li adamlar var ki, hesabında bəlkə 60-dən, 50-dən çizimi var. Amma 07 ilə gəzirlər də. Yəni, onu da eləməyin də. Qoyun, məsələn, İngiliz sat gələndə, Türk sat gələndə görsünlər ki, Azərbaycan serveri də superdir. Yəni, Azərbaycan serverini çox görmək istəmirəm. Amma gömləsi serverdir. Çünki 07-lərə yox deyək, çizimlərə hə deyək. Oy, bu nə var? Deyəm, bunu satacam birə, əlimdən çıxsın. Ooo, bazar doludur. Bir dənə qəşək, bir dənə glitz yazıbdılar. Sonra nə var? Bir dənə şey, Range Rover var. Hə, həminki yeri gəlmiş, amma. Glitz, bunu alım, glitz yazıbdılar. 1 milyon enerji alın, elə bunu da al. Bunu da, indi nə tər olacaq bir dəqiqə, aldığım üçün bə bunu sata bilməyəcəm indi mən. Yoxsa nə tər? Bunu sata biləcəm. Hə, yəni o qədər. Ya, satamıram, nə tər? Mən başa düşmədim, sata biləcəm indi, sata bilməyəcəm. Birə qoyacam, görüm sata bilirəm. Hə, elə bilə onu aldıq, amma bu əlimizdədir. Bunu hələ ki, yəni dayandıra bilirik. Aldılar, qəşə.
Neyse, gedəcəm o maşına baxacağım. İnşallah hilaza dolar. Çünki glit yazmışdılar. Ondan sonra da girərik bir dənə nə serverinə. Girərik nə serverinə. Gidərik, yox, gedərik nə serverinə. Hər dəfə girərik, görərik. Astagfirullah. Glitsdir görək maşın. Maşına nə? Bəli. Maşın yoxdur. Maşın yoxdur da bu qədər sadə. Yəni nəyə özümüzə əziyyət verib üzülürük ki? 1 milyon da nə olacaq ki? 1 milyon qazanırıq da 2 dəqiqədə. Doğrudan zarafatsız nə olacaq ki 1 milyonla? Yəni belə oyunun şeyləri var idisə deyərdiniz biləkdir. Bilək yox, bir dəqiqə. Deyərdiniz bilərdik də. Yəni bilmədik də elə bil ki. Da bundan sonra dərs olar bizə. Dostlar, baxın, sizə də deyirəm anlayın nətər olduğunu. Əgər sizdə, məsələn, deyək ki, sizdə smart var, qəşək bir dənə smartı bazarda satırlar. Siz də smartınızı satmağa gəlmişsiniz də. Həmin o smartı aldınız, bazarda olan, məsələn, 10 milyonu aldınız, 1 milyona da öz smartınızı satacaqsınız. Satmayın. Çünki sizin smartınız yox olur, həmin o smart sizin smartınız olur. Yəni ki, aldızaq onu. Yəni sizdə sizin gətirdiyiniz, satmağa gətirdiyiniz smart ücə yox olur. Deyə bilər ki, tutam, tutdu Mahmud. Mahmud, Mahmud bizi tutdu. Mahmud, Mahmud. A, biz türkdə idim. Deyirəm axı Mahmud niyə var ingilislərdə? Amma bunun da yeri var. 15 milyon almışdım bunda. Sonra nə var? Aha, burada 350Z var, lazımsızdır. Burada Porsche var. Ay Allah, niyə qəşəng maşın yoxdur? Niyə burada də drift show? Qəşəng. İki təkər. Getmədi iki təkərə. Nəysə. Onda bu nə maşındır? O nətər maşındır? Oo, takas eləyərəm. Takas eləyərəm, amma ehtiyac varmı? Satılıqmı bir dəqiqə? Satılıqmı? Oo, Thomas Shelby. Bir dəqiqə. Bundan sonra mənim takipçilərimin səsini askarevit eləyənin. Gedin də eləyə bilərəm də. Amma səsini askarevit eləməyim mənim takipçilərimin. Bəli, rus dilini bilən adamlar kimi. Sonra nə var buralarda? Bizi bil yoxdur. Oo, Godzilla'dır, nədir bu çizim? Motor çizimi. Oo, türkülərə bax, hə, siz gəlişmişsiniz abala. 28 milyona siz halaldır. Nə deyim, valla halaldır, halaldır, halaldır. Bir dənə burada 700 isp, amma məndəki 2000, lazım deyil. Burada da bir şey yoxdur, bu siz at çağırırlar, ancaq gid yazırlar. Bir dənə də girəm türk serverinə və videomuzu sonlandıraq. Bir zibil tapa bilmədik. Gələn videolarda Diyan, məndə 2000, hə, 2000, Məhmud bizi tutdu, onun üçün 2000 getdi. Məhmud, ayıb olsun sənə, bizi niyə tutdun? Ay, Məhmud. Məhmud, abicimiz Məhmud tutdu bizi və 2000-imizi qaladı zivinə. 2000-lə də biz zibli eləmək olmur. Uzaq başı 2 dəyə yazı yaza bilərsən, o da ki, lazımsızdır. Niyə ki, elə ki, sininki, ebini, yox, o ki, biraz soğ oldu. 19 dəqiqə olan kimi ya da 18:30, 18:30 olan kimi dəqiqəni deyirəm. Baxın, 18:30-da video bitir, tez bazara girəcəm, baxacam. Bir şey olmasa da bağlayacam. Hələ ki 20 saniyəmiz qalıb da. Ay, mən niyə bütün divarları dəyirəm? Nə davətimiz var? Bala məndə bütün divarlar mənə dəyir. Baxın, bir də ki bunda almaq olmur. Onu da deyim biləsiz. Sonra nə var? Oo, bunu satacaq görəsən. Satılıqmı? Satılıqmı? Polis. Aa, Diyan! Bir dəqiqə, satıblar bunu. Və sağ olun dostlar, gələn videoda görüşək.